Azərbaycanda tələbə yol qəzasında dünyasını dəyişib. Qalateli xəbər verir ki, bu barədə Qərbi Kaspi Universiteti məlumat yayıb. Məlumata görə, universitetin siyasi və ictimai elmlər məktəbinin fəlsəfə ixtisasının ikinci kurs tələbəsi Yasəmən Ağaşrinova avtomobil qəzası nəticəsində dünyasını dəyişib. Allah rəhmət eləsin. Ötən gün baş verən zəlzələ nəticəsində Ağsuda yaşayış evinə ziyan dəyib. Qalateli reporta istinadən bildirir ki, zəlzələ zamanı rayonun Qalva kənd sakini Dilşad Hacıyevaya məxsus ev ucaraq yarasız hala düşüb. Zərər çəkmişin oğlu Şamil Hacıyev reportun yerli bürosuna bildirir ki, evin divarları tamam uçub. Ev sahibinin sözlərinə görə 2019-cu ildə ərazidə baş verən zəlzələ zamanı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları evə baxış keçirib və yeni evin tikiləcəyi ilə bağlı ev sahibinə məlumat veriblər. Amma bu günə kimi heç bir iş görülməyib. Qeyd edək ki, 5 otaqdan ibarət evdə 5 nəfər yaşayır. Onlardan ikisi uşaqdır. Hazırda ailənin bütün üzvləri qəzalı evin digər iki otağında yaşamaq məcburiyyətində qalıb. Onlar aidiyyatı qurumlardan kömək gözləyirlər.